Son dövrlərdə Azərbaycanda imkansız ailələrdən olan gözəl gənc qızların müxtəlif vasitələrlə şantaj olunması, məmurlar, onların qohumları, oliqarx övladları tərəfindən əxlaqsızlığa cəlb edilməsi, bahalı məkanlarda əyləncə məclislərinə gətirilib videolarının uyğunsuz şəkildə yayılması, maddi çətinlik durumundan istifadə edilib ucuz əyləncə məqsədi ilə alçaldılması halları artdıqca, həndəsi silsilə üzrə azyaşlı qızların intihar halları çoxalıb. Ən ağrıdıcı məqam ondan ibarətdir ki, bu tip sosial problemlərin kökündə duran məsələləri araşdırarkən, bir çox hallarda qarşımıza bu olayların arxasında hansısa məmur biznesmen, məmur oliqarx övladlarının durmasına rast gəlirik. Elə bu səbəbdən mətbuatın gündəmində dəfələrlə məmur özbaşınalıqlarının, onların övladlarının eyş-işrət məclislərində bahalı həyat tərzi sürmələrini əks etdirən foto və videolar yer alır. Keçən həftə redaksiyamıza daxil olan video müraciətdə şikayətçi məmur özbaşınalığının ən dəhşətli pik nöqtəsi sayıla biləcək tələbə qızların, evli xanımların şantaj olunaraq cinsi təcavüzə məruz qalması haqqında bəzi faktlar açıqladı. Yayımlamış olduğumuz həmin görüntülərə bir daha nəzər yetirək. Siz bilirsiniz, oraya gələn qızlar hansı yollarla gətirilir ora? Kimisi ailəsi ilə təhdid olunurdu yoldaşından, kimisini tutulmaqla, kimisinin pulla yoldan çıxırdı, xoş gün vəd edirdilər, Bakıda sənə ev alacağıq, sənə maşın alacağıq. Gördüyünüz kadrlarda yer alan bu video müraciətdən öncə gündəmi həftələrlə zəbt etmiş 3 qızın çılpaq və içkili vəziyyətdə videoya çəkilərək mahnı sədalar altında rəqs etməsi yada düşür. Onları video görüntüyə çəkən şəxsin kimliyi mətbuatda bir çox formada təqdim edilsə də müxtəlif versiyalar gəzir ki, həmin şəxs icra hakimiyyətlərindən birinin başçısının oğludur. Fakt olaraq, görüntülərə düşmüş həmin avtomobilin nömrəsi də qeyd edilir. Məsələ ilə əlaqədar bir çox məşhur dövlət rəsmiləri, o cümlədən millət vəkilləri də müxtəlif açıqlamalar verdilər. Millət vəkili Gəndirə Paşayeva sosial şəbəkədə çılpaq qızların videosunun yayılmasına öz münasibətini bildirərək, valideynlər övladlarına daha ciddi nəzarət etməlidir, deyə bildirib. Stat, rüt qızların bütün sosial şəbəkələrdə yayılmış videosu və məlumatları böyük üzüntü və ağrı içində izlədim, oxudum və bunu çəkən və yayan adam layiq olduğu cəzanı almalıdır. Statın sonu. Türkiyədə yaşayan müğənni Nazim İlla isə videosu yayılan bu üç qıza dəstək olub və onu videoya çəkən oğlanı sərt tənqid və hətta təhqir edib. Həmin görüntüləri təqdim edirik. Videosu, üç qızın videosu, nəhayət ki, üç qızın videosu mən də izlədim. Bəzi oğlanlar birdən görsən kişilik qeyrəti tutur, deyir, nə bilim biz beləyik, biz eləyik. Bu hərəkəti eləmək heç bir kişiliyə yaraşmır. O İçib orada qızları çəkib atır internetə. Düşük bilə, o sən bir də sən anava bacıva eləyəcək. Bax görə ləzzət eləyir. Nəysə, bu oğlan şəxsiyyətsizdir. Video reportajımızın əvvəlində də qeyd etmişdik ki, bu tip hadisələrin kökündə çox zaman məmur və onların övladlarının özbaşınalığı dayanır. Daha bir belə faktı isə bir neçə ay əvvəl xaricdə yaşayan bloger Azər Kəzimzadə açıqlamışdı. Onun sözlərinə görə, məmur övladı 13 yaşlı qızı dəfələrlə zorlayıb və işgəncə edib. Həmin görüntüləri təqdim edirik. Lerik rayonunda 7-ci sinif şagirdi zorlanıb və şantaj edilib, videoya çəkilib. Artıq o 7-ci sinif şagirdi 4 aydır ki, üzr istəyirəm anamızdan, hamilədir. İş Lerik rayon polis idarəsində. Deməli, məsələ belədir ki, regional, Azərişığın regional idarəsində rəis mavini Aydın Məmmədov səxransa, onun qardaşı oğlu həm də onun sürücüsüdür. Bu alçaq adam, bu vicdansız adam götürüb bu uşaq 7-ci sinif şagirdini zorlayıb və hal-hazırda iş polisdədir. Və polisdə də işi ört-bastır eləmək istəyirlər. Müstəntiq Kərimovdur, Lerik rayon polis idarəsində. Şəxsən onu tanıdığım üçün deyirəm. Və burdan Lerikin, bütün Leriklilərə səslənirəm, hər kəsə səslənirəm. Lerikin icra başçısı Rövşən Bağırova, onun deputatı İqbal Məmmədova, Lerik rayon polis idarəsinin rəisi Məlikova səslənirəm. Bu çox alçaq və şərəfsiz bir hərəkətdir. Kim necə qəbul edir, elə də qəbul eləsin. Və bu iş örtbasdır olunmamalıdır. Bütün bu faktlardan sonra izləyicilərimizə tövsiyə olaraq onu söyləyə bilərik ki, əgər məmur və məmur özbaşınalıqlarının şahidi olmuşsunuzsa, əlinizdə olan faktları mətbuata ötürməkdən çəkinməyin. Çünki başqasının övladının başına gətirilən müsibətlər sabah hər kəsin başına gələ bilər. Haqsızlığa susmamaq və ölkədə məmur özbaşınalığına qarşı birgə mübarizə aparmaq lazımdır.
və hələ 2 il öncə çap edilmiş bir statistika ölkənin dərin mənəvi aşınma qarşısında olduğunu göstərir. Belə ki, 2017-ci ilin mediada dərc edilmiş statistikasına görə Azərbaycanda ölü doğulanlar da daxil olmaqla 142.7000 doğuş qeydə alınıb. Lakin daha maraqlı budur ki, həmin müddətdə həm də 37.618.000 nəfər abort etdirib. Daha maraqlı isə odur ki, bu dövrdə abort etdirənlər arasında 15-19 yaşlı qadınların sayı 1605-ə çatıb ki, onlardan 15-17 yaşında olanlar 46 nəfər, 18-19 yaşlı olanlarsa 1559 nəfər təşkil edib. Kim bilir, arzu edilməz hamiləlikdən qurtulmağa çalışmış bu 15-17 yaşlı qızların neçəsi məmur və oliqarx məclislərinin qurbanı olan qızlar deyil.